Rayondan gelirsen. Sen benden de incimsin. İnciyerim dayana. Atam koymur koymur. Ben sana ne olur? Niye haber eləmişsiz geldiğinizi? Atana gücün çatmır, acığını mənim üstümə tökürsən. Ya, acıq tökmək də öyle. Niye demirdiniz ki geldiğinizi? Biz gələndə siz həqiqətən evdeydiniz, yoxsa Çınar boynuna qoydu? Yo, evdeydi. Məliyəm yazıq nə qədər dedi at, mən açmadım. Səhv eləmişsən də? Xeyr, düz eləmişəm. Nəyi? Dədəm hələ görməmişdi ağzına gələn dedi. Görsün nə olardı? Bəs sən restoranda niyə ağzına su alıb otururdun? Niyə özün suçlu kimi aparırdın? Verərdin də cavabını. Nağarım, Məryəmin yanında dədəmlə dilləşim. Hələ Cövdəti demirəm. Dədəm dava salmaqdan ötürü bəhanə axtarırdı. O da düzdür. Məryəmlə sonra nə danışdınız? Nə iş nə danışmadıq, nə danışacağıq? Bakıdan bura satana qədər bir kəlmə söz də demədi. Satandan sonra da girdi evə, samadanlarını götürdü, heç mənim maşınıma da oturmadı. Taksi çağırdı, taksi ilə getdi. Bəs sən niyə getmişdin rayona? Dedim, bəlkə gəlib evdə danışa biləm də. Nə oldu? Heç nə, evlərində də danışmadı. Elə söz dedi ki, qapıdan qovsa ondan yaxşı idi. Ala, bu da açar. Verərsən ona. Mən açar zat verəndə öləm. Apar özün ver. Nə sözün də var de. Get otur kişi kimi söhbətin elə. Nə qədər hirslənsə də atandı da. Niyə elə çox götür qoy eləyirsən ki? Get özün də ürəkli ol. Özün niyə günahkar aparsan? Burada nə qəbahət var ki? Gələndən hələ evə getməmsən? Yo. Onda get dədənin yanına, sonra elə orada otur, bir tikə çörəkdən zaddan ye. Kafedə yedim. Bizim kafedə? Hə. Kimi gördün? Müşriki gördüm. Bir ya, söz söhbətən tamam yadımdan çıxdı. Müşrik bir sənə nə dedi? Bu, maksus gedibmiş, kafeyə Cəmal axtarırmış. Cəmal da akşamdan açarı verib müşriqə, özü cəhənnəm olub arasa gedib. Bilmirsən nə məsələdir? Bilirəm. Nə olur ki? Axır ki, hər şey dəqiqləşdi. Bibingildən pulu maksud götürübmüş, evi də Cəmal nişan verib. Ha, o haramzada Cəmal. Nətər ürgəndir? Onu o şeytana papış dikən Cövdət bilər. Cövdət nə qarib ki? Sən Bibingildən pul uğurlandığını Cövdətə demişdi. Hə, demişəm. Deyənə nə olur ki? Heç nə, day nə olasıdır ki? Səndən işdən kimi o saat bilib ki, pulu maksud uğurluyub. Sonra bu eşşək Cəmal da gedib Bakıya, Cövdətə yalvarıb ki, mənə maksud lazımdır. O saat Cövdətə hər şey məlum olub, bəlli olub. Gedib maksuddan pulu uğurluyub, üstündən də götürüb qoyub cibinə, qalanı da gətirib qaytarıb verib dədənə. Başa düşmədim, ey ayana. Pulu Cövdət uğurluyubsa, maksud Cəmalı niyə axtarır? Cəmal onun nəyinə lazımdır? O ayrı söhbətdir. Yadındadır, Cəmal Ələsgərə demişdi ki, pulu Cövdət uğurluyub. O qorxusundan şər atmışdı. Sonra Cövdət biləndə, Cəmalı salıb təliyə, xıddəyini verib maksudun əlinə. Ona görə axtarır. Dadından Cövdət olmasa batmışdıq ki. Ha, yalansa mürdəşir Cövdətin üzünü yusun. Sən də dədən kimi Cövdətin tərəfini saxlama. O doğrudur da, nə fərqi var? Əşi, qıca əlləm olsun, ey hamısı. Allah başına daş salsın, Cəmalın da, Cövdətin də. Söz söhbətin təmiz başım işdi, Allahın da olsun. Mən maraqlandıran puluydu, o da tapıldı. Maksud nə eləyir eləsin, heç vecimə də döyülür. Ay, sağ ol. Bilirsən bunu sənə niyə deyirdim? Maksudun əlindən pul gedib deyin, hissindən zəncir çeynir. Nə xata deysən, törədər. Ona görə bu aralar sən rayona getmə. Oldu? Yaxşı. İndi dur, get dədənin yanına. Əziyyət çəkirəm, Açar qal. Əziyyət niyə çəkirsən,
Səhvi kənar eləyib. Get, ürəkli danış. Çalış başa sal. Çalış, dil tap bala. Çalışarım.